videom var. Deməli, birinci gündən, deməli, necə onları saxlamaq lazımdır? 21 günə kimi əsas. Bunlar yumurtadan çıxdı. İstəyir bu, istəyir, deməli, bu lal ördək, istəyir qaz. Bunların, deməli, düzdür, lal ördəklər nisbətən qazlardan yaxşı şeydir. Böyüyürlər. Yaxşı tez, deməli, xəstəlik az olur. Qazları vaxtında birinci gündən 21 günə kimi normal saxlaya bilməsəniz, onlar istəyir 3 ayında olsun, istəyir 5 ayında olsun, istəyir yumurta üstündə. Nə yumurtası düzəməlli olmayacaq onların, nə inkişafı düzəməlli olmayacaq. Deməli, qazın deməli, ərkəkləri də yaxşı ərkəklik eləyə bilməyəcək, dişiləri də yaxşı yumurta gətirə bilməyəcək. Ən əsas, indi qulaq asın, birinci gündən 21 günə kimi ən əsas, deməli, qazın və ördək, lal ördəyin. Öbürü ördək yox, lal ördək. Deməli, bunların deməli, inkişafı. Yumurtadan çıxdı bir həftə qazı, qaz balalarını. Bunları deməli, eləsəniz də olar, eləməsiniz də olar. Amma qaz balalarını birinci gündən deməli, onları yaxşı-yaxşı yumurtanın sarısı ilə ağzına deməli, 3-4 damcı yumurtanın sarısından, çiğ yumurtanın sarısından tökürsüz. 5 gün, 6 gün bunlara deməli, bunu eləyirsiniz. Bundan əlavə o heç, o öz yerində. O mayalandırmaqdır. Bunlar əlavə, əzizlərim. Bunların deməli, start nömrə 1 olsa daha yaxşı olar. Start nömrə 1 ilə düz 21 gün deməli, qaz balası ilə ördək. Onlara deməli, heç nə başqa yem lazım deyil. Nəyə görə lazım deyil? Düzdür, siz onu başqa yemlə də saxlaya bilərsiniz. Buğda verərsiniz, arpa verərsiniz, nə bilim mən, deyinəyərsiniz, eləyə bilərsiniz. Ancaq əsas onun hər vitamini çatmaq üçün bədənində heyvanın. Siz axı onu ayrı-ayrı vitaminlər, nə bilim mən, uqlerotlar, nə bilim mən, şeylər, minerallar verə bilmirsiniz. Amma o nömrə 1-də hər bir onlara lazım olan deməli, şey var. Bir şey ki, bu hazır, düzdür. İndi öbürü 50 qəpik deyil, 1 manata 20 qəpikdir. 1 manata 50 qəpikdir. Zato siz bilirsiniz ki, sizin sağlam heyvan böyüdəcəksiniz. Belə. Mütləqdir ki, bunlara deməli, şirin, kəmşirin olsa ballı su. Əgər bir silə qaşıq ya bir çay qaşığı, bir balon suya qarışdırıb deməli, verə bilərsiniz. İçinə deməli, penisilin qata bilərsiniz. Bu antibiotik onların qarşısını, xəstəliyinin qarşısını almaq üçündür ki, bir neçə müddət onları deməli, xəstəlikdən saxlasın. Ondan sonra sularına penisilin qata bilərsiniz. Tetrasiklin ya da furazolidon qata bilərsiniz. Əgər təzə olsa, aptekdən oksi tetrasiklin deməli, ala bilərsiniz. Amma mən ona heç də verət eləmirəm. Mən Luce ilə insan aptekindən, pensilindən yaxşısı yoxdur. O həm yüngüldür, çox ziyan vermir heyvanlara. Həm də ki, yaxşı inkişaf eləyirlər onlar. Xəstəlikləri də olmur. Cik-tonik alıb verə bilərsiniz. Deməli, bunlar, bax, bu vaxta gəlib çatanda, bax, bunlar 3-4 ay, 3 aylığında, əzizlərim, bunlar görürsünüz bir-birlərinin nətər qanadlarını, böyüklər böyüyüblər. Əvvəl balacalar böyüklərinin qanadlarını yiyirdi. İndi böyüklər balacaların qanadlarını yiyir. Deməli, mən bunlara heç nə də vermirəm. Turşusu verməz. Bunlar hər şeyi yeyirlər. Prosto bunlar qabaqlarında yem gecə gündüzdür. Pastayanla bunların qabağında yem var. Özü də bax sərbəst papa o boyutdan yerdə açıram gəzirlər. İndi bu yem saldı deməli çəkdiyimə görə
bura salmışam bunları ki sizə bunların deməli çəkim videosunu göstərim. Bu lal ördəyin də əzizlərim bir dənə deməli şeyi var ki onların əsas yumurtadan çıxdı. Bir ay onları gözləyin. Tam islanmasınlar. Suya girib çimmək lazım deyil. Va belə burnuna soxub suyunu içsin, getsin dənini yesin. Çünki onlar yumurtadan çıxanda onların deməli o şeyləri yaş olur. Nə deyirlər onlara? Pupokları. O hələ bitişmir də, hələ yaxşı çəkilmir. Elənçiyi var ki, onunki qalın olur, geç çəkilir. Siz onu bıraxanda çimməyə, bir də görürsən ki, aha, biri öldü. Həmən o qalın olan ölür. Çəkilənlər, deməli, o göbəyi çəkilənlər, deməli, ölmür. Amma o göbəyi çəkilməyənlər içində bir dənə, iki dənə görürsən ki, öləcək. Və yaxud suya girəndə onları sudruqa tutur. Sudruqa tutur, başlayırlar, başı dala gedir, ayaqları üstə yıxılır, dala yıxılırlar. Cürbəcür, niyə elə bir problemləri yaşamamaq üçün siz elə bir az gözləyin, bir az böyüyəcəklər, özləri istəsələr, sonra su qoyarsanız çimərlər. Belə, onların suları var orada, biz deməli, lahankamız var, doldururuq onu. Orada istəyəndə çimirlər. Hamısı çimmək istəmir, amma çimmək istəyənlər çimirlər. Belə əzizlərim, mənə elə gəlir ki, mən sizə 2 ayına kimi əsas, 21 günə kimi start nömrə 1 mütləqdir, mütləqdir. Mənim videolarım var, ətraflı mən orada görsədmişəm də, hələ hamı soruşur. Hər adama eyni sözü mən yaza bilmirəm. Kommentarı oxuyun, orada hər şey var. Hər şey yazılıb. Belə, bax, görürsünüz, bunlar bir-birlərinin qanadlarını qoymurlar, böyüsünlər. Buna görə, bu şeyə görə turşu su vermək lazımdır bunlara. Ya limon suyu, ya sirkə, axır nə isə bunların turşu. Ya da ki, deməli, dimdiyini payalnikla isti eləyib belə şey eləyirsiniz, yandırırsınız. Dimdiyinin ucunu yandırırsınız. Mən bir ikisini eləmişəm böyüklərdən. Onlar ondan sonra eləmədilər. Ancaq bunları da vaxtım yoxdur. Bu bir-iki dənə var içində farmazonluq eləyirlər, döyürlər şeydir, qanadlarını çıxarıb yiyirlər. Əlim çatmır ki, onları vaxtında deməli, götürüm ya payalniklə, ya şişlə zadla yandırım, basım dodaqlarına. Ya da ki, şeydir, limon duzu da ki, bir xeylaq lazımdır da, bu çoxdurlar. Nə qədər mən bunlara limon duzu verim ki, bunlar doysunlar. Ona görə də deyirəm, qoy, əybi yoxdur. Biraz qanadları böyüyəndə uçurlar. Hələ biraz gec uçarlar, əybi yoxdur. Ona görə də dəymirəm. Deyirəm, yiyirlər, qoy yesinlər. Doyanda daha yeməyəcək. Belə əzizlərim, bu bir zərəfat idi. Yazın, görüm komentlərinizdə mənim bu. Qazlarımı satdım əzizlərim. Mənim indi payıza doğru gedir. Mən artıq deməli, şey saxlaya bilmirəm. Çünki yem çox gedir əzizlərim. Ona görə mən sortirovka aparmışam, çox heyvanlarımın çoxsunu satmışam, ona görə kəsmişəm, bankalara doldurmuşam. Belə əzizlərim, ona görə bəzi heyvanlarım qalıb, onları da deməli səliqəyə salacam. Yəni ki, qışa çox şey olmaz saxlamaq, çünki yem bahadır, saxlamaq olmur. Ona görə də görsünüz, bax, yola getmirlər, fikir verirsiniz. Var, yola getmir. Belə əzizlərim, mən sizi çox sevirəm. Abunə olun, like qoyun. Zeynəbin xatirələrinə yadınızdan çıxmasın. Baxın, qazlarımı satmışam deyənim. Mən qazla ördəyin ki, ikisini bir yerdə şey elədim, əzizlərim. Bunların ikisini də bir videoda istədim sizə başa salım.
fərqi yox. Qazı da dedim sizə, ördəyi də. Sağ olun, sağlıqla qalın, öpürəm sizi.